İki gün bundan əvvəl bizim ən sevdiyimiz istiqamətlərdən biri olan Marketing Air 11-ci dəfə öz məzunlarına sertifikatları, diplomları təqdim elədi və təqdimat mərasimində biz ənənəvi olaraq məzunlarımızla söhbət aparırdıq, növbəti etaplar barədə, gələcəkdə nələr eləyəcəyik və s. və bu zaman biz mövzu kitabdan düşdü. Rafiq müəllim, Anar müəllim etdilər ki, kitab oxumaq çox yaxşıdır, kitab əladır və s. Mən sizdən nə gizlədim? Mən indi düzdür, bizim söhbətimiz kitab haqqında olacaqdı. Ancaq mən düşünürəm ki, gündən günə dünyada baş verən yeniliklər kitab kateqoriyasının aktuallığını azaldacaqdır. Və necə ki bir dövrlər qəzetlər çox vacib idi. İnsan səhər yuxudan durduğu zaman qəzet oxumaq istəyirdi. İndi səhər yuxudan durduğumuz zaman orta statistik insan səhər yeməyi yeyə yeyə Euronews-a baxır və s. də. Bu o deməkdir ki, bizim ehtiyacımız kitaba deyil, bizim ehtiyacımız biliyədir və bu biliklərin alınma yolları müxtəlifdir və mən hesab edirəm ki, çox tezliklə bu sahədə də yeniliklər ortaya çıxacaqdır. Kitabın yerinə yeni məhsul kateqoriyası ortaya gələcəkdir. Ancaq, lakin, amma və lakin bu günlərin bu kateqoriya ortaya gəlməyibdir və təbii olaraq kitab oxumaq vacibdir. Ən azı bu gün vacibdir. Düzünü desəm, mən gündən günə kitab oxuma faizimi azaldıram. Çünki YouTube kitabın yerini alır. Ancaq buna baxmayaraq mən bu gün sizinlə 3 kitab barədə söhbət aparacağım ki, bu kitabları oxumaq bizneslə məşğul olan istənilən insan üçün həyati vacibdir. Hətta mən hesab edirəm ki, bu kitabları oxumadan rəqabət aparmaq çətinləşəcəkdir. Bu kitablar hansılardır? Və ya siz bu kitabları oxumaqla mütləq bu hansı kitablardır ki, siz bu kitabları oxuyaraq öz biznesinizin rəqabət qabiliyyətini artıracaqsınız, siz bu kitabları oxuyaraq bazarı daha yaxşı başa düşəcəksiniz və biznesin ən çətin tərəfi olan gələcək barədə fikirləriniz daha dolğun olacaqdır. Ən azı mənə belə gəlir. Bu kitablar hansılardır? Mən indi istəyirəm bu kitabları sizə deyəm. Kitab nömrə 1. Kitab nömrə 1... Bağışlayın, özür istəyirəm. Bu kitab nömrə 1 deyil. Bu mənim öz kitabımdır. Bunu qoyuram. Birdən elə başa düşürsünüz bu reklam zad da. Onsuz da bu kitab şükür Allah əla satılır. Ancaq biz bu kitab barədə danışmırıq. Deməli, birinci kitab Klaus Schwab deyilən bir nəfərin yazdığı kitabdır. Dördüncü sənaye inqilabı. Klaus Schwab o adamdır ki, dördüncü sənaye inqilabı terminini bizim dilimizə salıbdır. Və Klaus Schwab'ın kitabını oxumaq ona görə vacibdir ki, Klaus Schwab gələcək iqtisadiyyatın əlifbasını yazıbdır. Biz bloqlarımızda dördüncü sənaye inqilabından danışmışıq, biz yeniliklər barədə danışmışıq və mən tövsiyə edirəm ki, mütləq Klaus Schwab'ın dördüncü sənaye inqilabı kitabını oxuyasınız. Çox rahat kitabdır, mən inanıram ki, bir nəfəsə oxuyacaqsınız. Düzdür, 4 saat olmayacaq, amma mən hesab edirəm ki, bir həftəyə bu kitabı oxuyub, həzm eləyib nəsə nəticələr çıxartmaq olar. Klaus Schwab, nömrə 3. Nömrə 2. Nömrə 2 fərqli formatlarda düşün. Bu kitab biznesdə yeniliklərin vacib olduğu haqqında söhbət aparır və məntiq ondan ibarətdir ki, bu kitab bizə deyir ki, hamının etdiyini etməkdənsə bunu fərqli formada etmək lazımdır. Deyə bilərsiniz ki, bu yenilik deyil. Mən də sizə deyə bilərəm ki, qardaş, düz deyirsən və yaxud xanım qız, düz deyirsən. Ancaq buna baxmayaraq bu kitabda müəlliflər bizim bildiyimiz məsələlərə formatdan kənar nəzər baxışı ortaya qoyublar və mən əminəm ki, bu kitabı oxumaqla siz çoxsaylı yeniliklər əldə edəcəksiniz və bu yenilikləri birbaşa olaraq, praktik olaraq biznesinizə tətbiq edəcəksiniz. Sizdən tam səmimi deyirəm, mən bu kitabı oxuya-oxuya öz biznesimdə bəzi yeniliklər etmişəm və mən hesab edirəm ki, bu yeniliklər 2018-də məni düzgün yerə aparacaq. İndi pis yerə aparsa da neyniyim? Mən burada sizdən etdiyimi danışıram da, səmimiyyət deyirəm. Deməli, başqa formatlarda düşün. Kitab nömrə 2. A. Müəllifi də sizə deyim. Luc de Brabander
Bir də ki Alan İni. Çox çətin addardır da, nə gizlədim. Mənim özümə də çətindir və bunların adını əzbər bilmirəm. Sadəcə bilirəm ki, bu kitab vacibdir. Kitab nömrə 1. Kitab nömrə 1 bizim yenə də bu haqda bizim bloqumuz olubdu. Biz demişik ki, niyə görə Taylora Nobel mükafatı verilibdi və bu Taylorun bütün dünyada hal-hazırda bestseller olan və biznes adamlarının oxuduqları kitabdır. Kitab behaviorizm haqqındadır. Daha doğrusu kitab o haqqında, o haqqdadır ki, insanlar, hansı biznes istehlakçılar hansısa bir addım atdıqları zaman bizim bildiyimiz sadə 4P-lər, 4C-lər və yaxud branding amilləri ilə deyil, tamamilə yeni istehlakçı vərdişlərindən istifadə edirlər. Bu kitabda bu kitab onu göstərir ki, dünya hara dəyişir. Daha doğrusu istehlakçı beyni hansı istiqamətə dəyişir. Mütləq tövsiyə edirəm ki, 2017 bu kitabın müəllifi Barack Obama'nın şəxsi konsultantı olubdu və 2017-ci il iqtisadiyyatdan Nobel mükafatının laureatıdır. Mütləq bu kitabı oxuyun. Kitabın adı belədir. Yeni davranışlar erası, müasir dövrdə istehlakçılar özünü necə aparır. Deməli, əziz bloqumuzun dinləyiciləri, mən hesab edirəm ki, məncə 2-3 ildən sonra kitab kateqoriyasına böyük zərbə dəyəcək. 2-3 ildən sonra insanlar daha az kitab oxuyacaq. Ancaq buna baxmayaraq, mən hesab edirəm ki, bu günləri hələlik kitabın demək olar ki, əvəz edicisi olmadığına görə, YouTube kitabı qismən əvəz etdiyinə görə mütləq kitabları oxumaq lazımdır və bu yenilikçi kitablar, bu dediyim 3 kitab. Bu kitabın hər üçü, inanın ki, mən bunu elə-belə sizə tövsiyə vermirəm. Bu kitabın hər üçünü oxumaqla siz dünyada baş verən prosesləri daha yaxşı başa düşəcəksiniz. Hər birinizə kitab oxumağı, bu kitabları oxumağı, kitab oxumağı yox, bu kitabları oxumağı tövsiyə verirəm. Bir də sizə deyirəm ki, dünyada faydalı olan ən mükəmməl kitab sizin etdiklərinizdir. Biznesdə praktikanın verdiyi dəyəri heç bir kitab verə bilməz. Düzdür, praktika çox bahalıdır. Düzdür, praktika çox zəhmət tələb eləyir. Düzdür, praktika çox vaxt tələb eləyir. Ancaq praktika kitabını oxuyan insanlar biznesdə demək olar ki, məğlub edilməz olurlar. Mən sizin hər birinizə həm praktika kitabını, həm də arada bir, indi demirəm 360 dərəcə branding, arada bir bu vacib kitabları da oxuyun. Bir də ki, hərəkət edin. Hərəkət eləməsəniz, nə kitablar, nə Harvardlar, nə bilim hansı vardlar bizə kömək eləməyəcək. Uğurlar, durun, hərəkət edin.